Hər vaxtınız xeyir olsun hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Bu gün yanvar ayının 5-idir. Həftənin bazar ertəsi günü 2026-cı ildir və son dəqiqə bir xəbərimiz var. Onu nəzərinizə çatdırırıq. 2026-cı ilin martında rəsmi bayramlar və istirahət günlərinin sayı açıqlanıb. Belə ki, 13 qeyri-iş günü nəzərdə tutulur. News 365 saytı Trendə istinadən məlumat verir ki, martın 8-i Beynəlxalq Qadınlar Günü bazar gününə təsadüf etdiyindən 9 mart da qeyri-iş günü hesab olunacaq. Bundan əlavə Novruz bayramı və Ramazan bayramı ilə əlaqədar mart ayında uzun müddətli istirahət günləri olacaq. Əmək Məcəlləsinin tələblərinə əsasən bayram günlərinin şənbə və bazar günlərinə təsadüf etməsi ilə əlaqədar əlavə istirahət günləri də müəyyən edilib. Belə ki, 20, 21, 22, 23 və 24 mart Novruz bayramı günləri kimi qeyri-iş günü hesab olunur. 21 və 22 mart tarixləri müvafiq olaraq şənbə bazar gününə təsadüf etdiyindən 25 və 26 mart tarixləri də qeyri-iş günü hesab olunacaq. Ramazan bayramının 20 və 21 mart tarixlərində Novruz günləri ilə üst-üstə düşməsi nəticəsində 27 və 30 mart tarixləri də qeyri-iş günü sayılacaq. 28 və 29 mart tarixləri də müvafiq olaraq həftənin şənbə və bazar gününə təsadüf edəcək. Nəticədə 25, 26, 27 və 30 mart tarixləri də qeyri-iş günü olacaq. Beləliklə 20 mart 30 marta dək hər iki gün daxil olmaqla ölkədə ardıcıl 11 gün qeyri-iş günü olacaq. Ümumilikdə isə 2026-cı il martında 13 qeyri-iş günü qeydə alınacaq.